Və bu gün Cənub bölgəsində ağac əkməksalarda keçirilib, minlərlə küknər şam və digər həmişə yaşıl ağaclar əkilib, bunlara aqrotexniki qulluq göstərilib. İmam milli lider Heydər Əliyevin anadan olmasının 98 illiyinə həsr olunmuş ağac əkma aksiyası respublikanın hər yerində olduğu kimi Neftçala rayonunda da təşkil olunub. Ağac əkma aksiyası şəhərin Heydər Əliyev prospekti boyunca salınmış yaşıllıq zolaqlarında və Heydər Əliyev mərkəzinin ətrafında olan istirahət parkında həyata keçirilib. Neftçala rayon icra hakimiyyətinin təşəbbüsü və təşkilatçılığı ilə keçirilən aksiya ölkə ərazisində COVID-19 pandemiyası ilə əlaqədar xüsusi karantin rejiminin mövcudluğunu nəzərə alaraq nisbətən məhdud sayda insanın iştiraki ilə baş tutub. Aksiya zamanı qeyd olunan ərazilərdə ümumilikdə 600-ə yaxın müxtəlif növ ağac və gül kolları əkilib. Ulu öndər Heydər Əliyevın anadən olmasının 98-ci il dövümü münasibəti ilə Səlyanda da səhr-səatlarından ağac əkmə aksiyasına başlanılıb. Ağac əkmə aksiyası Səlyan şəhərinin mərkəzində, Ələtəstar magistral boyu, həmçinin kənd və qəsəbələrdə baş tutub. Pandemiyaya qarşı mövcud qaydaları gözləməklə keçirilən aksiyada 400-dən çox dekorativ ağac növləri əkilib. Əkilən yeni ağaclara hər həftə qulluq edilməsi üçün mobil qruplar ayrılıb. Biləsuvar rayonunda da ümumilli lider Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü ilə bağlı silsilə tədbirlər keçirilib. Şəhər mərkəzindəki parkda Ulu öndərin xatirəsinə həsr edilən ağac əkmə aksiyası və imlajli təşkil edilib. Rayonun iqlim şəraitinə uyğun 100 ədəd zeytun ağacı əkilmə ilə ümumilikdə 400-dən çox müxtəlif növ ağac çöllərə əkilərək yeni park salınıb. Masallı rayon icra hakimətinin təşəbbüsü ilə Göyəçöl kənd ərazisində ağac əkmə aksiyası keçirilib. Tədbir iştirakçıları ərazidə yeni ağaclar əkib dibini suvarıblar. Qeyd edək ki, Masallı rayon ərazisində ümumməhalyan aksiyasında ümumi olaraq 1500 ədəd müxtəlif növ həmişəyaşil ağaclar əkilib. İsmail Cəfərliy, Kürçəli Məmmədov, Samir Qurbanov, Ölkə xəbər.